düzeler, düzeler. Teselli verdim. Aldattım başını, kiridi bağrım. Yudum sevincimlə, ləkəsi getdi. Qalan göz yaşımın, kiridi bağrım. Mənə nə güc düşüb xəyal qururam. Çalış ki, əlimə keçmə təkliyim. Gedib başqasına sığal çəkirsən. Qayğısın çəkdiyim, nazın çəkdiyim. Yetim də deyiləm şillə vurasan. Mənim sığalımla qarın da doymaz. Yarım məhəbbətlə doya bilirsə, yetim qoğalıyla yarın da doymaz. Bir qəlbə balaca çıngıl atarsan, görərsən aynası çili-çilidir. Hər dəfə bir əldən sığal güdürsən, sanki sevgi deyil, dilənçilikdir.